Önce Hamza'yı, her birinizi salamlayacağım. Hoş gördük bu tedbirde sizi. Tedbir iştirakçıları yani rengarenkti bizim iştirakçıların. Sosyal grup bakımından güzel iştirak edilir. Erdi Belediyesi'nden nümayende iştirak edilir. Ekoloji idaresinden iştirak edilir. Gençler İdman İdaresi'nden iştirak edilir. Cemiyetin muhtelif nümayendeleri, arkadaşı diye sahipler burada iştirak edilir. Tedbirimizde rengarenklik var tabii ki. Hamımızı salamlıyorum. Bu da özü yakışıklı. Bir sahenin değil, bir sahenin şartları burada iştirak edilir. Hamımızı salamlıyorum. Bizim şüphesiz bu yaranmış virtual görüşün sebebi ölçüde yaranmış bu pandemiyadır. Biz evvel planlaştırırdık ki görüşler geçirerek beni eşitebilirsiniz yoksa problem yok ki. Yeşildir, Açık görüşler, seminerler biz rayonlarda nezarda tutmuştuk. Bu vahiy hazırlanırken Berde, Yevlak, Terkler rayonlarına ehat edilmeliydi bizim bu vahiyye. Ancak mevcut vaziyet ölçüde dünyada yaranmış daha doğrusu bu pandemi tehlikesi bu şeraiti bize yetiştirdi. Ve yeni hayatımızın yeni bir formatına çevrildi. Tüm programıyla yani bu görüşlerin eşliği. Bu görüşümüz demeli ekoloji bir lahiye esir olunur. Bu gün dünyada böyle bir problem yaranıktı. Ekolojik bir probleme çevrilmişti. Turlantılar plastik veya paletten turlantılar problemi meydana geldi. Biz Pakistan'ı lahya hazırlanırken Pakistan'ı yazıyordu. 60. yılların 60. yıllarında demeli plastik ve paletten turlantılardan kaplaştırmada daha doğrusu pasif faaliyetli mesulardan kaplaştırmada 1% istifade olunur. 1% teşkil edilir kaplar. Yani ama sonraki dönemde yine bu artmakta devam ediyor. Şimdi bu turlantılar demiyorlar ki problem pasif bu kaplardan istifade büyük problemi çevirmektir. Büyük bir problemi çevirdik ve bu gayet de bariflendirme meselesi taşıyır. Bariflendirme meselesi taşıyır. Biz bu rayon çerçevesinde her rayonda böyle bir webinar teşkil edeceğiz. Biz hazır yayacağız. Biz bunları bu hazırlayacağız. Flyer hazırlayacak. Bu bölgede bir markanın hayatı istedikleri. Her gün istedikten bir bazı doktor mevzinde bize konuşmak istiyor. Onlar şimdi alo. Doktor mevzinde biz başlamışız. Ben şimdi hazırda danışacağım. Ben size bir link gönderdim. Yaxşı, oldu. Üzr istəyirəm, Fırsat müəllim bizə qoşulmaq istəyirdi. Bu zaman bir qatmışıq. Bu barədə biz indi burada mütəxəssislər iştirak edir. Burada deməli, Rəsim müəllim bu qeydiyyat sektorunda bayağı gösterip bu problemleri daha geniş yani mütexessis kimi bilir. Bilirci kimi de mütemadi verişler hazırlayıp biz
Bizim Vahide'de tek ekspertimiz ismini taş ediyor, Rasim Mellim. Ben Rasim Mellim'e sözü vermek istiyorum. Rasim Mellim başkasını nefeye tercihim aparatçılığım da ben Rasim Mellim'e havale edemeyi istiyorum. Burada Telebek Yaşar Teşkilatı'nın sergili Rasim Mellim'i salamlayacağım ve Türkiye'yi devam ediyorum. Türkiye'yi de ünvan geçtiğini tabi askerlerinde hemşire bize gökçelerini verir, bize teşekkür ederiz. Askerlerine geniş bir Gülüyor Hanım burada çıkış ediyor, münasebetin bilgilerini etrafında. Erdi Belediyesi'nden Ustam Erdem'i çıkış ediyor. Bu mesele problemler artık belediyelerin belediye işine çevrilir. Belediyelerin paletin bir istikametini teşkil edilir. Kullanılan hayal olunması. Burada Saykiyarlardan şikayet edilen var. Saykiyar Gülay Baba'yı şikayet edilir. Bu Doğan bir durum yaranıktı. İstihbaratlar dediği nasibetini bildirir. Güzel Hanım gençler teşkilatını temsil edilir. Her biri için bizim öpürümüz açıktı. Hamza teşekkür edilemem bu açılış bittikten sonra. Rasim Ali'nin akarcılığı eleyecek. Tabii ki daha farklı olacağını diyelim. Sağ olun. Buyurun Rasim Ali. Sağ olun Musa Müəllim. Bütün iştirakçıları ve teşkilatçıları salamlayıram. Teşekkür ederim ki, belə aktual bir mövzuya biz toxunuruq. Bugün bütün dünya için aktual olan bu mövzu hem de ülkemiz için, Respublika için de büyük ehemmiyyət taşıyır. Ve hatırladım ki, bu mövzuda, yani ekolojik problemler aslında daha geniş mövzudur və bizim toxunacağımız, bu günləri webinarda toxunacağımız məsələ də aktual olaraq ekoloji problemlərin bir hissəsidir. Mən mövzunun müzakirəsinə keçməzdən əvvəl iştirakçıların hamısını interaktiv şəkildə müzakirəyə qoşulmağa dəvət edirəm. Əslində, moderator olarak Musa müəllimdən də xahiş edirəm izləsin və interaktivliyi təmin etmək üçün söz istəyən hər bir kəs daha yaxşı olar ki, chat bölümündə söz demək istədiyini yazsın ki, o mikrofonu moderator tərəfindən açılıb və söz verilməsi üçün şərait yaradılsın. Və çalışacağım ki, mövzu ilə bağlı sizi çox yormayaq. Yəni, əsas ən vacib olan məsələləri sizin diqqətinizə çatdıraq. Və mən çalışacağım ki, bugünkü müzakirəmizi bizim region üçün, regionda demək olar ki, ən böyük media qurumu olan ARB Aran, hal-hazırda həm də internet televiziyası olaraq LTV artıq yayıma başlayır və LTV və ARB Aran studiyasından bizim bugünkü webinarın müzakirə olunan məsələsini mətbuatda da işıqlandıraq. Gündəlik demək həyatımızda ən çox istifadə olunan əşyalardan biri də plastik qablardır. Mən bu günləri plastik qabların həyatımıza daha geniş daxil olduğunu və onun mənfi təsirləri ilə bağlı sizə bir qədər məlumat verəcəm. Son illər plastik qablaşdırma getdikcə daha çox sahəni əhatə edir bildiyimiz kimi. Əvvəlki illərdə plastik qablar ancaq su satışında istifadə edilirdi. Sonradan içkilər də plastik qablarda satılmağa başladı. Bu gün isə hətta süd məhsullarından tutmuş gündəlik ərzaq məhsullarına qədər əksər malları demək plastik qablarda alırıq. Azərbaycanda demək son zamanlar məhsulların plastik qablarda qablaşdırılması geniş yayılıb. Ərzaq məhsullarından tutmuş geyim mallarına dək hər bir mal plastik qab və torbalarda verilir. Hətta mən diqqətinizə çatdırardım ki, bir çoxlarına artıq bəllidir bəzən. Bu ən çox da Çindən gələn kitayski mallar ki deyilir. Bəzən hətta geyim malları belə plastikdən istehsal olunan hansı ki insan dərisi üçün çox təhlükəli olan geyimlərə də rast gəlinir. Tərkibində plastik qatışıqlar olan mallara.
Və bu qablara demək belə deyək ki, gözümüz öyrəşsə də çoxumuz bunun ziyanı barədə düşünmürük. Hətta gündəlik mətbəxlərdə belə plastik qablardan istifadə edənlər daha çoxdur. Ərzaqların plastik qablarda demək qablaşdırılması azmış kimi plastmas mətbəx qablarını da demək istehsal olunur və satışı geniş vüsət alıbdır. Bu bəzən adına razıdır. Yəni bir dəfəlik qablar hesab olunsa da bir bu çox hallarda çox dəfəli şəkildə istifadə olunur ki, bu da insan sağlamlığı üçün həddən artıq çox təhlükəlidir. Bu qabların alıcısı kifayət qədərdir. Niyə? Çünki həddən artıq ucuz başa gəlir. Və ona görə də insanlar demək belə qablara daha çox meyl eləyirlər və sonradan xəstəliklər yəni bununla bağlı mədə bağırsaq və insan orqanizminin digər demək sahələrini qoruyan xəstəliklər yayıldıqda insanlar başlayır səbəb axtarmağa ki, bu nədən əmələ gəldi. Hazırda plastik qablardan daha çox istifadə edilən sahələrdən biri də demək restoran və kafelərdir. Və bilirik ki, demək burada məhz plastik qablardan daha çox istifadə olunur. Sifariş verdiyimiz isti və soyuq yeməklər bizə plastik qablarda çatdırılır. Bugün demək olar ki, bütün ticarət obyektlərində istehlakçıların aldıqları mallar polimerdən hazırlanan torbalarda qablaşdırılır. Çünki asant başa gəlir bunun istehsalı, maya dəyəri ucuz olur, amma digər zərərləri nəzərə alınmır. Bir sözlə, plastik stəkandan satılan sudan içir, plastik qabda gətirilən isti yeməkləri plastik çəngəl və qaşıqla yeyirik, plastik qablar aldığımız qatıq, süd, pendir və digər süd məhsulları ilə birlikdə demək, həmin o plastik torbalar da evimizə daxil olur. Bütün ərzaq məhsullarını isə paletlən torbalarda daşımağa artıq çoxdan vərdiş etmişik. Amma fərqində deyilik ki, maliyyə cəhətdən demək, istehsalçılara və xidmət obyektlərinə ucuz başa gələn plastik qablar, paletlən torbalar bizim sağlamlığımıza necə baha başa gəlir. Bir şey də diqqətinizə çatdırım ki, demək, bu ilin əvvəlindən ki, bütün dünyanı təhdid edən COVID-19 yeni koronavirusu plastik materialların üzərində də demək uzun müddət qalır və bununla bağlı da dəfələrlə Ümumdünya Səhiyyə Təşkilatının xəbərdarlığı olmuşdur. Adətən mağazalardan, ticarət obyektlərindən ərzaq, müxtəlif malları o plastik qablarda evə daşıdıqda o təhlükə qalır və o virus demək o plastikdən yayıla bilir, insanı yoluxdura bilir. Bunu nəzərə alaraq bir çox ölkələrdə demək qidə məhsullarının plastik qablaşdırılması bir çox ölkədə məhdudlaşdırılıbdır və bu əvvəllər, yəni plastik materialdan istifadə olunmamışdan əvvəl bizim yadımızdadır daha çox SSRİ dönəmində də var idi. Bu kağız torbalardan istifadə edirdilər və daha əvvəllər isə dədə-babadan səbətlər olurdu, bazar səbətləri ki, bu daha təhlükəsiz idi. Yəni insan o plastik torbalardan fərqli olaraq o demək qablardan, o səbətlərdən uzun müddətli istifadə edə bilirdi və bu da təhlükəsiz idi insan sağlamlığı üçün. Çox təəssüflər olsun ki, son vaxtlar demək olar ki, bu aradan qalxıbdı. Hətta mağaza və supermarketlərdə işlədilən polimerdən hazırlanan torbalar və kağız torbalarla demək bəzi ölkələrdə əvəz edilir. Bu xüsusilə qonşu Gürcüstanda və bəzi ölkələrdə isə məsələn bəzi bir çox Avropa ölkələrində artıq plastik torbalar, o cümlədən Gürcüstanın özündə də plastik torbalar tamamilə aradan qaldırılmayıbdı, amma nisbətən buna qarşı tədbirlər görülübdü və bu tədbirlərdən biri də plastik torbaların alınan məhsullardan əlavə kassada onun demək pulla satılmasıdır. Ki bu da insanları bir növ bir qədər yəni plastik torbalardan istifadə bir dəfə istifadə edib atırlar və bu da zibil tullantılarının çoxalmasına səbəb olur. Ancaq bu pulla satılanda nisbətən insanlar bir növ başqa variantlara keçirlər. Bəzən məsələn evdən parça torba və yaxud da dediyim kimi səbət istifadə edirlər. Amma biz yediyimiz ərzaqdan tutmuş, geydiyimiz ayaqqabıya dək hər bir malı plastik torbalarda və qablarda almağa öyrəşmişik və bunu öyrəşdiyimizdən də
çoxumuz bunun ziyanı barədə düşünmürük. Halbuki ekspertlər bunun böyük fəsadlar törədəcəyi ilə bağlı həyəcan təbili çalırlar. Doğrudan da təbiət, ana təbiət, planet bizim ümumi evimizdir. Yəni xəstəliklərin yayılması təkcə düşünməyək ki, bizim öz sağlamlığımıza və yaxud da respublikamıza olduğumuzdan bütün dünyanı təhlükə altında qoyur. Plastik qabın tərkibindəki niyə bu təhlükəlidir? Mən istərdim bir qədər də plastik qabın tərkibindəki bəzi kimyəvi maddələrin ayrılaraq qidaya qarışması ilə bağlı xəbərdarlığı diqqətinizə çatdırım. Əziz iştirakçılar, ekspertlər müəyyən eləyirlər ki, geniş şualar altında plastik qablarda su satılmasının nə qədər təhlükəli olduğunu hər bir insan dərk etsin. Biz hamımız, məsələn, Bərdədə də, Yevlaxda da, rayonlarda rast gəlirik. Mağazalarda bəzən reklam adı ilə, belə deyək, elə karobkalarda o içməli su və yaxud da şirələri açıq günəş altında mağazaların qabağında düzürlər, qoyurlar orada. Bu çox həddən artıq təhlükəli. Sonra da bunu satırlar. Əslində, demək, o plastik günəş şüasından qızdıqda onun tərkibində olan demək, çox təhlükəli vinil maddəsi qaçışır o mayiyə və o da insan orqanizminə daxil olaraq insanın sağlamlığı üçün çox ciddi təsir edir. Təsadüfü deyil ki, son vaxtlar, məsələn, mərkəzi regionu götürsək, Yevlax, Bərdə, Ağdaş, bu zonalarda statistik məlumatları toplamışam, mən maraqlamışam bundan. Hər il şəkər xəstəliyinin ikinci qrup, şəkər xəstəliyinin sayı artır. Və bu xəstəliyin törənməsində də demək olar ki, müəyyən bir faiz dərəcəsi ilə bu plastik qablardan istifadənin, ərzaqda o plastik qablardan istifadənin çox rolu var. Demək, plastik bir stəkan isti çay və ya digər hər hansı isti bir içki tökdüyümüz zaman istinin təsiri ilə plastik qabın tərkibindəki bəzi kimyəvi maddələr ayrılaraq qidaya qarışır. Hər gün istifadə etdiyimiz və nisbətən daha keyfiyyətli olduğu düşünülən su qablarda insan sağlamlığı üçün təhlükəlidir. Plastik qabların tərkibində olan polikarbonat istilik tərkibindən ayrılaraq qidaya qarışır. Plastik qabların hazırlanmasında istifadə olunan digər kimyəvi maddələrin də ayrılaraq qidaya qarışması orqanizmimiz üçün əsl təhlükə mənbəyidir. Bir məsələ də var ki, əslində istehsalçıların üstünə ciddi şərtlər qoyanda ki, bundan az istifadə olunsun və istehsalçılara bildirirlər ki, plastik qablarda istehsal olunan məhsullarda yazılır ki, bu bir dəfəli istifadə üçündür. Amma çox təəssüf ki, bu bir dəfəlik deyil, bəzən insanlar tərəfindən çox dəfəli istifadə olunur ki, bu da ciddi təhlükə yaradır. Ən acınacaqlısı isə odur ki, bir çox halda hətta uşaqlara plastik butulkalarda isti süd və ya çay verilir. Hazırda apteklərdə satışa çıxarılan, az yaşlıların qidalandırılması üçün nəzərdə tutulan qabların əksəriyyəti plastikdən hazırlanır. Demək olar ki, bütün körpələr həmin qablarda olan məhsulla qidalanırlar. Uşaq orqanizminin zəifliyini və belə deyək də kövrək olduğunu nəzərə alsaq, bunun onlara nə qədər mənfi təsir göstərdiyini təsəvvür etmək o qədər də çətin deyil. Həmin qabların hər birində saxlanılan qidalar müəyyən temperaturlarda olmalıdır. Bir çox hallarda isə plastik qablarda müxtəlif turşular saxlanılır. Bu daha dəhşətli və qorxuludur. Bu zaman plastik qabın tərkibindəki həmin zərərli maddələrin qidaya keçməsi daha çox aktuallaşır. Buna görə də həmin qablardan istifadə yol verilməz sayılır. Ekoloqlar hesab edirlər ki, plastik qablaşdırma insan orqanizmi ilə yanaşı ətraf mühitə də ciddi zərər vurur. Qiymətinə görə əlverişli olan məlumat daşıyıcısı qismində də reklam üçün geniş istifadə edilən yaraşıqlı, parlaq və istifadə üçün rahat olan paketlər qısa müddətdən sonra zibillikləri bəzəyir, belə deyək, dırnaq arası desək. Belə ki, həmin maddələrin çürüməsi üçün təxminən 100 ildən çox vaxt lazımdır ki, onlar hətta torpağın dərin qatlarında belə bunlar çürümür. Tutaq ki, parçadır, kağızdır, bunlar çürüyür, ancaq plastik demək, torbalar çürümür, qablar çürümür. Halbuki, hər 100 tonlarla bu cür qablar istifadə edilərək sonradan zibil poligonuna atılır.
Deməli, özümüzü və yaşadığımız mühiti qorumaq üçün fikirləşməyə dəyər, əziz izləyicilər, əziz iştirakçılar. Plastik əşyalardan qab, stəkan, çəngəl, qaşıq, bıçaq və s. müəyyən şəraitdə ayrılan toksik maddələr insan orqanizminə daxil olaraq sağlamlığa ciddi zərbə vurur. ABŞ tədqiqatçıları hesab edir ki, insan orqanizminə toksik maddələrin 80% plastik qab-qacaqlardan daxil olur. Belə qab-qacaqlardan müəyyən toksik birləşmələr qida ilə insan orqanizminə keçir. Polivinil xlorid, PVC deyilir, tərkibli xlordan ibarət olan demək, polimer, bu plastik məhsulların tərkibində daha çoxdur ki, bu da həqiqətən çox təhlükəlidir. Bu adlı plastiklər bütün dünyaya yayılıb və olduqca ucuzdur. Bu maddədən içməli su üçün butulkalar, kosmetik vasitələr üçün qablar, bir dəfəlik istifadəyə nəzərdə tutulan qablar hazırlanır. Hətta o kosmetikaya tətbiq olunan həmin o plastik tərkib, qatlar bəzən insan dərisində dəri xərçəngini gətirib çıxardır. Daha çox məsələn, qadınlar istifadə edirlər o kosmetik vasitələrdən başa düşmürlər ki, məsələn, bu dəridə xərçəng yaradandır və bunun maksimum dərəcə az istifadə edilmək olar. Mən bir misalı deyim ki, bizim ölkəmizdə nədənsə daha çoxdur. Bu kosmetikadan istifadə, məsələn, mən yadımdadır, 5 il Avropa Şurasında kongres üzvü olmuşam və Avropada sizi inandırım qadınlar, çox nadir hallarda istifadə edirlər kosmetikadan. Baxmayaraq ki, məsələn, Fransa daha çox kosmetika istehsalçısıdır. Amma kosmetikadan onların öz qadınları daha az istifadə edirlər. Nəinki, məsələn, bu üçüncü, ikinci dərəcəli və inkişaf etməkdə olan ölkələrin əhalisi. Zamanla, demək, bu vinil xlorid zərərli kanserogen maddə sayılıbdır. Və o istifadə edildikdə uzun müddət o vinil xloridi daha çox ifraz edir və bu butulkadan içkiyə keçə bilir, plastik qabdan qidaya keçərək orqanizmə daxil olur, su üçün nəzərdə tutulmuş qaba təkrar olaraq heç vaxt bir də demək, işi töhmək olmaz, bu həddən artıq təhlükəlidir. Təkrar olaraq demək, yalnız bir dəfəlik olaraq o butulkalardan, yəni plastik butulkalardan istifadə etmək tövsiyə olunur. Bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş stəkanları adından göründüyü kimi bircə dəfə istifadə etmək lazımdır. Turş məzə şirələri, qazlı və qaynar suları onlarda heç bir dəfə də işlətmək olmaz. Sonra polipropilen kimi qeyd olunan stəkanlar var ki, o 100 dərəcəyə qədər temperaturu saxlayır. Lakin onlardan qaynar su və ya çay içdikdə, yəni 100 dərəcədən artıq qaynama temperaturu olduqda böyrəklər və gözlər üçün insan görmə qabiliyyətini məhdudlaşdırmağa xidmət edir. Plastik qablar nə qədər geniş yayılsalar da, biz mümkün olduğu qədər şüşə, taxta və poladdan hazırlanmış qablardan istifadə edək ki, gündəlik həyatımızda üstünlüyü həmin qablara verək. Plastik və polietilen demək, tullantılar ətraf mühitə və insan sağlamlığına həqiqətən də ciddi təsir eləyən bir amildir. Tullantıların təkrar emalı ekoloji tarazlığın qorunması üçün demək, ən yaxşı dəstəkdir. Təcrübədən irəli gələrək nəzərinizə çatdırım ki, demək, artıq bizim ölkəmizdə də, inkişaf etmiş ölkələrdə olduğu kimi o çeşidlənmə prosesi, ilkin çeşidlənmə prosesi həyata keçirilir. Artıq Bakıda bir çox yerlərdə, əksər yerlərdə zibil tullantılarının ilkin çeşidlənməsi üçün zibil qutuları ayrılır və üstünə konkret olaraq yazılır. Bu plastik üçündür, bu kağız torbalar üçündür və ona görə də məhz bu məsələ aktual olaraq qalır. Mən demək, çıxışımın uzun çəkməməsi və sizi yormaması üçün burada dayanıram və istəyirəm daha maraqlı olması üçün digər iştirakçılar da öz fikirlərini bildirsinlər. Sonra yenə demək, müzakirəmizi interaktiv şəkildə davam etdirək. Diqqətinizə görə təşəkkür edirəm və sözü Xosrov müəllimə verirəm. Xosrov müəllimin də bu sahədə ekoloq alim olaraq çox maraqlı fikirləri var. Buyurun, Xosrov müəllim.
İlk öncə mən konferans iştirakçılarını, video konferans iştirakçılarını salamlayıram. Və düşünürəm ki, bu problem doğrudan da çox aktual problemdir ki, uzun müddət ki, bu ictimaiyyəti narahat edən bir problemdir və bu problemin də həlli doğrudan da çox çətin məsələdir. Çünki süs olaraq bir şəhərdə məşət tullantıların idarə olunması, onun çeşitlənməsi məsələsi çox problemə çevrilən bir məsələdir. Onu da deyim ki, biz zibili sanki bir evdən çölə çıxarıb atırıq, daha onun sonraki talihi ilə biz maraqlanmırıq. Çünki bizim üçün maraqlı olmur. Ancaq bundan sonra proseslər başlayır ki, bu zibil tulantılar, hansı ki bu tulantılar bildiyiniz kimi sənaye tulantılar var, bir də deməli istehlak tulantılar, məşət tulantılar. Bu tulantılar atıldıqdan sonra çölə və sonra bu neyini daşınması bir problem olur. Onun sonra çeşitlənməsi bir problem olur və emalı məsələsi var. Bildiyimiz kimi utilizasiya məsələsi vardır ki, dünyada bu zatların ən çox istifadə olan iki cür var. Biri var ən ucuz başa gələn, yəni biz neyiniz, poligonda hər hansı bir torpağa bastırırıq, bu ən ucuz başa gələndir. Digər isə biz onu aparıb yandırırıq, bu biraz baha başa gəlir. Və sevindirici haldır ki, Azərbaycanda bu prosesə 2012-ci ildə Balaxanı Sənaye Parkında başlanmışdı, zavodun tikintisinin bünövrəsi qoyulmuşdu. 2017-də bu istifadəyə verildi və onu da demək istəyirəm ki, əlbəttə bu Azərbaycan üçün çox Cənubi Qafqazda ən böyük sənaye parkı idi və emalı da utilizasiya məsələləri çox burada yüksək səviyyədə həll olunur. Və burada bunun demək ki, emal gücü 200 min tondur. Onu da xatırladım ki, Bakı şəhərində demək olar ki, tulantıların miqdarı 1,5 milyondur. Tona qədər çatır təxminən və istərdim ki, bu müəyyən regionlarda xüsusi olaraq şəhərlərdə və bu regionlarda da bu zavodların tikintisi heç olmasa necə deyə bir 3 rayonun zibilin daşını parası bir poligon yaradılsa və orada həmən o emal zavodu tikilərək həmən o Bakıdakı olan sənaye parkı və Balaxanı sənaye parkını həmən şeyi burada da, regionlarda da olsun və bununla yanaşı həm də bir başqa problem var ki, bu da kəndlərdə məişət tulantıların idarə olunur. Demək olar ki, bu kəndlərdə o problem demək olar ki, bələdiyyələrin umuduna qalıbdır və bələdiyyələr də deyir ki, bizim elə bir vəsaitimiz yoxdur və kommunal xidmət də ora getmir, deyir ki, bir gərək müqavilə bağlayasan bələdiyyə ilə və bu çox böyük bir mübahisələrə səbəb olur. Və düşünürəm ki, bu problemin baxmayaraq ki, bizdə 2018-2022-ci illərdə bərk məşət tulantılarının idarə olunmasına milli strategiya var və bu kəndlərə də olmalıdır. Ancaq düşünürəm ki, bu prosesi biraz da sürətləndirəsək daha yaxşı olar. Diqqətinizə təşəkkür edirəm. Əgər sonraki mənim suallar olarsa, biz burada müzakirə edə bilərik. Buyurun. Təşəkkür edirəm, Xosrov müəllim. İndi isə sözü Bərdə bələdiyyəsindən əziz dostumuz Ruslan Əhmədova verirəm. Bilirəm ki, Ruslan müəllimin də sözü çoxdur, amma hamının öz fikrini interaktiv şəkildə bildirməsi üçün bundan sonra hər bir çıxışçıdan xahiş edirəm. 5 dəqiqədən artıq olmasın, öz fikrini 5 dəqiqə içərisində demək, təqdim eləsin. Buyurun, Ruslan müəllim. Mikrofonu açın, Ruslan müəllim. Zəhmət olmasa mikrofonu açın. Salamlayıram hamınızı, bütün konferans iştirakçılarını. Bu məsələ çox mühüm məsələlərdən biridir. Mən də sizin kimi gəldim ki, bunu cəmaatımız özü də istər-istəməz bu zibili tullayanda heç olmasa zibil qutularına tullasınlar. Heç olmasa onlar özləri də, cəmaat özü də buna qoşulsa bu işə, maliyyə deyək ki, bu problemi həll eləmək də olar. Rasim müəllim, çox danışmaq olar, amma istəyirəm qısa olaraq nəticələ hamının bir fikrini öyrənək. Bəli. Bu qədər. Nəsə bir sual olarsa cavablandırarız. Mən bir sual verim. Bildiyimiz kimi, demək, Respublika səviyyəsində bu məsələyə, yəni
zibilliklerin utilizasiyası meselesine Xosrov müəllim də aydınlıq gətirdi ve bunun bir poligonun biri de Bərdədə nəzərdə tutulur. O onunla bağlı sizin fikriniz maraqlı olardı bizim için. Bundan bağlı ne deyə bilərsiniz? Çok güzel bir fikir, güzel bir layihədir, ama hala ki mən bu tezliklə inanmıram ki o hala alına. Vəsait ayrılıb mı? Yani axı mən bilən dövlət... Onu o barədə heç bir məlumatım, Rasim Əlim, heç bir məlumatım yoxdur bu barədə. Çünki hələ ki, mən elə başlayacağım, tam təsdiqlənməyirdi. Çox təşəkkür edirəm. Amma ümid varam ki, bizim bugünkü tədbirimizdən sonra o məsələ ilə bağlı demək, maraqlanarsınız. Olsa çox güzel olar. Əlbəttə ki, Bərdə üçün çox güzel bir poligondur. Yaranarsa, ümumiyyətlə Bərdə təmiz şəhərə çevrilər. Bizim çəkilişlər, televiziyanın çəkilişləri də olmuşdu. Bərdədə ümumiyyətlə zibil tullantıları çox böyük bir problemdir. Bərdənin ayrı-ayrı kənd ərazilərində yığılan tullantılar və bundan da mən bilən ən çox əziyyət çəkən bələdiyələrdir. Çünki ekoloji, Səhmətlər Nazirliyi demək, dəfələrlə olubdur ki, gəlib bələdiyələri cərməliyiblər. Əhali zibil tullantılarını qalaq-qalaq yığır demək, yolun kənarında və yaxud da harada və arada da belə deyək, ziyan çəkən bələdiyələr olur. Və gəlib bələdiyəni cərməliyirlər və bələdiyələrin böyük əksəriyyətinin çox böyük narazılıqları yaranıb bununla bağlı. Elə deyil mi? Bəli, elədir. Çünki bələdiyələrin çoxunun vəsaiti yoxdur. Ümumiyyətlə, müqavilə bağlaya bilmirlər. Ümumiyyətlə, vəsaiti olsun, bu işləri təmin eləsinlər də, götürsünlər bu zibillər. Ona görə də bələdiyələrdə belə problemlər çox yaranır. Məsələn, şəhərdə deyək ki, kommunal təsərrüfat birliyi bu zibili daşıyır. Amma kənddə qeyri-müəyyəndir. Aydın deyil ki, bu zibilləri kənddə kim daşımalıdır? Bunun məsuliyyəti kimin boynunda olmalıdır? Bununla bağlı hətta görkəmli iqtisadçı Azər Mehdiyevin layihəsi də var idi ki, bu məsələ dövlət səviyyəsində qaldırılıb ki, bu məsələyə aydınlıq gətirilsin. Yenə də təşəkkür edirik və ümid varıq ki, Bərdə Bələdiyyəsi və Bərdə Bələdiyyəsinin sədri başda olmaqla bütün bələdiyyə üzvlərini buradan salamlayırıq və ümid varıq ki, bu məsələyə daha ciddi diqqət yetirəcəklər. Çox sağ olun, təşəkkür edirik. Rəsim Məlim. Burada ekolojiya və təbii sərvətlərin tərəfindən sektor müdürü İsmail Məlim də iştirak edir. Bəlkə ki, Bizim yaxın dostu İsrafil müəllim vətəndaş cəmiyyətinin ən yaxın dostlarından biridir və ona görə də İsrafil müəllimi salamlayırıq və İsrafil müəllimdən xahiş eləyək öz fikirlərini o da bildirsin. Buyurun İsrafil müəllim, mikrofonu açın. İsrafil müəllim, eşidirsiniz bizi? Mikrofonu açın. İsrafil müəllim mikrofonu bağlıdır. Mikrofonu bağlıdır. İsrafil müəllim mikrofonunu Musa müəllim siz de aça bilərsiniz. Mən de aça bilərəm de, elə mi? Açın. Şəkilin aşağısında mikrofon işləyir. Açıqdı. Hə, açıqdı. Eşidirik. Eşidirik. Buyurun. Gəlir misən? Gəl, eşidirik. Əvvəla hamınızı salamlayıram. Bizdə internetdə biraz problem var, özürlü hesab edeyim. Rasim müəllim çıxışına qulaq astım, çox ətraflı danışdı, çox. Elə bir yer qalmadı ki, ora nəsə bir əlavə edəsən. Bu, bəzi məsələlər haqqında fikrimi bildirmək istəyirəm. Əsas edəyim, bugünkü məsələmiz, bugünkü mövzu plastik paletin tullantılardan təbiətimizi qoruyaq. Mən əvvəlcə statistik rəqəmləri bilmək istəyirəm. Deməli, paletin istehsalı 1950-ci ildə bütün dünyada 1,5 milyon ton olubdur. 2015-ci ildə bu rəqəm olubdur. 320 milyon ton.
Ve bugünkü dövrdə isə deyilənə görə, yəni informasiya tam istisad olur. Yəni bu artıq bizim məişətimizdə həll edir. Bundan təbiəti qorumaq üçün ancaq bunu düzgün idarə etmək lazımdır. Bunun üçün də təkrar emalı gücləndirmək lazımdır və insanlar əhali bunu bilməlidir ki, yəni Rahim müəllim geniş o tibbi tərəfindən izah elədi. Yəni onun nəzərə alaraq bunu hara gəldi axın çalışmaq lazımdır, az istifadə etsinlər. Və istifadə edəndən sonra da bunu düzgün istiqamətləndirsinlər, təkrar emala qayıtsın. Biz təbiətimizi məişət tullantılardan və ümumiyyətlə plastik tullantılardan o vaxtı tam belə deyək ki, düzgün istifadə etsək, o vaxtı Lorun sözünü desək, canımızı qurtaraq yiyir. Deməli, bəli, Kosrov müəllimdə bir məsəliyyət oldu, təkrar emal üçün müəssisələr. Mən məlumat üçün bildirim ki, yəni bu nəzərdə tutub, layihələndirmə işləri gedir. Elə bir zavod Ağcabədi rayonu ərazisində yerləşəcəkdir və bunun üçün 55 hektar torpa sahəsi ayrılmışdır. Bərdədə isə 4 hektar ərazi ayrılıb o məqsədlə Tərtər Bərdəyə, Tərtərdən məişət tullantıları üçün poligon olmamağı nəzərdə tutulubdur. Bərdədəki çeşitlənmə məntəqəsinə təhvil verəcəklər. Və onlar da öz növbəsində Ağcabəd şəhəri və Ağcabəd rayonu ərazisində tikiləsi olan zavoda təhvil verəcəklər. Biz nə qədər ki, tullantıya tullantı kimi yox, xam mal mənbəyi kimi baxmasaq, bu məişət tullantıları bizim üçün böyük problemlər olacaqdır. İstəyir əhali, istəyir müəyyən sahibkarlar elə qorğular qurmalıdır, elə təkmilləşməlidirlər ki, bu, buna bir xam mal mənbəyi kimi baxsınlar. Yəni, bu xam mal mənbəyi kimi baxsalar, biz də təbiətimizə də, insanların sağlamlığına da bu az təsir edəcəkdir. Bu qədər növbəti ilə də yenə qoşularam. Təşəkkür edirəm, çox sağ olun. Demək ki, Ekoloji və Təbii Sərvətlər Nazirliyi xətti ilə də sizin xeyli tədbirləriniz görülür mərkəzə adında. Bizim bu iştirakçılar adından da xahiş edirdik ki, bu indiki dövrdə təbii ki, yerli idarəetmə orqanları bilirsiniz ki, baxmayaraq ki, artıq 20 ildə fəaliyyət göstərsə də onların büdcə vəziyyətləri həddən artıq ağırdır. Onlara az cərməliyin xahiş edirik. Yəni, əhalinin o tullantılarına görə bələdiyyələrin cərmələnməsi çox böyük ciddi narazılıqlar yaradıbdır. Təşəkkür edirik və növbədə Cəzənizlə rəsmələyim. İcazə verirsiniz bir kəlmə. Buyurun, buyurun. Deməli, Rasim Məllim, o barədə bizim Ekologiya Təbii Sərvətlər Nazirliyi Cənab Muxtar Babayev çox humanist bir adamdır, çox humanist bir insandır. O bələdiyyələri istəyir digər vətəndaşı məişət tullantıları üçün cərimə etmək o dərəcədə maraqlı deyil. Onun məcburi göstərir ki, icrası məcburi olan məcburi göstərir deyilən sənət var bizdə. Adətən onu tətbiq edirik ki, onu yığışlasınlar. Yəni, belə deyək, elə oraya gedib çatan kimi cərimə yazmırıq. Aydındır. Təşəkkür edirik. Kim, Rüsa müəllim, növbədə danışmışsınız? Rüsa müəllim, mən qeyd elədim iştirakçıların, yəni
iştirak edənlər haqqında hər bir barəsində çox məlumat verilədim. Açıq məlum haqqında da bir qeyd mümkündürdüm. Açıq məlum demokratik təsvər, demokratik tələbə təsvər təşkilatının sədridir. Yəni bizim ən yaxın partnyor təşkilatımızdır. Biz bəyat dediyim kimi tövsiyələr, bizim bilgi əməkdaşlığımız, yəni bu yuxarı ən yüksək səviyyədə olan bir təşkilatdır. Asif Əlim həqin ki çıxış eləmək istəyirin demək istəyir. Eyni zamanda Gülya Mərə xanım da bizim qonaq qeyti nümayəndələridir. Həqin ikisinə həqin ki nəzərə alacaqdır söz versin. Buyurun, bəli. Buyurun, Hoş gördük. Mən əvvəla Musa Məllim sizi təbrik edirəm bu layihə münasibətinə. Açığı deyim, Musa müəllim həqiqətən də qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının xətti ilə həyata keçirdiyi layihələr Bərdə və ətraf bölgələr üçün həmçə aktual mövzuları əhatə edir. Və mən həmin o ekoloji informasiya ictimai birliyinin ümumiyyətlə həm Musa müəllimə həm o birlik də bu layihələrin hazırlanmasında həm ekspertizində iştirak edən şəxslərə həm burada Xosrov müəllimlə iştirak edir, ona da təşəkkür edirəm. Aslında sizə də Sıra müəllim sizə də təşəkkür edirəm. Yəni bu mövzu həqiqətən də götürəndə çox aktual mövzudur. Rasim müəllim bayaq çox geniş artıq buna bağlı atılan adı qardaş Türkiyə Cumhuriyyətində bu vətəndaşlara bu polietilen torbalardan istifadə üçün artıq bir məhdudiyyət nəzərdə tutulur. Hətta bunun vaxtı ilə pulsuz paylanmalar artıq bu pullu şəkildə və artıq yaxın vaxtlarda da onun ümumiyyətlə tamamilə parça bez məhsulları ilə əvəzlənməsi nəzərdə tutulur. Amma bizə təəssüf olsun ki, hələ ki Azərbaycanda bu düzdür, bu bir ictimai bir müzakirə mövzusu olaraq ortaya atıldı. Belə bir bizdə də bunu ödənişli şəkildə eləsinlər. Amma sonradan nəsə bu bir qərar şəklində bir belə deyək də bir məcbur edici bir addım kimi həyata keçirilmədi. Bu məsələ açığı yaxşı olardı. Siz burada bayaq o xüsusən də ərzaq məhsulları dediniz. Təəssüflər olsun ki, bəli, bunun azalmasını yox, biz bunun artmasını müşahidə edirik. Əvvəllər tutaq ki, Rasim mənim dediyim, məsələn bu su məhsullarında, xüsusən də bu içkilərdə bu tutaq ki, istifadə olunsa artıq indi süd məhsullarıdır, digər qida məhsullarıdır, bunlarda da istifadə olunması genişlənibdir. Amma yaxşı olardı ki, ümumiyyətlə bu hökumətin də təbii ki, bu təşviqi və mən qədər bu sistemi açdırıcı addımları olmalıdır ki, bu sahibkarları bu işlərdən həm çəkindirmək, həm də sahibkarın marağını daha çox şüşə və digər ekoloji cəhətdən təmiz qablaşdırmadan istifadə etməyə təşviq etməlidir. Gərəkirsə, bununla bağlı hətta bu istehsal məsələlərinə müəyyən güzəşlərin tətbiq olunması da mümkün olan addımlardan ola bilər. Çünki açıq etiraf edək, bu məhsullardan niyə sahibkarlar belədir, iş adamları istifadə edir? Bunun həm xərci, bunun sərfiyyatı ucuz başa gəlir, bunun daşınması daha rahatdır, çatdırılması və digər saxlamasına qədər bilə bunlar müəyyən qədər əlverişlidir. Ona görə də amma yaxşı olar ki, bundan bağlı stimullaşdırıcı addım kimi, motivasiya edici addımlar kimi müəyyən hətta güzəştlərin, xüsusən də maliyyə güzəştlərinin, vergi güzəştlərinin və digər bu kimi amillərin artılması addımları ola bilərdi ki, iş adamları, sahibkarlar, istehsalçılar öz vətəndaşları üçün, öz əhalisi üçün daha ekoloji təmiz bu qablaşdırmaya başlasınlar.
Açığı, bu belə bu kimi layihələrin həyata keçirilməsi bəlkə də bir qədər maarifləndirici xarakterli olması yaxşıdır. Amma təbii ki, bu bir layihənin bir məqsədi də olur ki, bir çağırış olur. İstənilən bir layihədə bir çağırış olmalıdır, istənilən bir layihədə bir sonda bir təkliflər olmalıdır. Və mən arzulayaram ki, indi Hüsam mənim layihənin yekunundə də həm ictimai tüsünündə, onsuz da çox əksər tədbirlər indi hal-hazırda onlayn həyata keçirilir. Amma bu cəmiyyətimiz təbii ki, bu sosial media üzərində artıq ciddi köklənibdir. Bu sosial media da bu çağırışlara başlanılsa və bu sahibkarlar üçün də bu çağırışlar olsa, təkcə insanlarımızın istifadəsi mən deyərdim azdır. Bəli, insanlar üçün bu maarifləndirici işlər yaxşıdır. İnsanlar istifadə etməsin və yaxud o oturlantıları təbiətə və insan üçün insanın sağlamlığı üçün olan digər bu vasitələrdən istifadə etməsin və təbiətə də ziyan vurmayaq, cəmiyyətimizi qoruyaq. Bu çağırışlar vətəndaşlar üçün, ictimaiyyət üçün yaxşı çağırışlardır. Amma bu istehsalçılar üçün, sahibkarlar üçün bu çağırışların da olması və eyni zamanda hökumət üzərində, xüsusən də məsələn İqtisadiyyat Nazirliyi və digər bu sahibkarlığı təşkil edən digər qurumlar var ki, bunlara da bu çağırışlar edilsə ki, bu iş adamlarına, bu istehsalçıları bu işə həvəsləndirmək, buna stimul yaratmaq, buna motivasiya yaratmalıdır ki, dediyim kimi, hətta lazım olarsa güzəşləri datmalıdır ki, onlara mən bu sahədə dəstək, maddi dəstək olmalıdır ki, bəli, bunlar bu vasitələrdən istifadə etməsinlər, daha səmərəli, daha ekoloji vasitələrə üstünlük versinlər və burada da qazanan həm cəmiyyətimiz olar, ekologiyamız olar, təbiətimiz olar və gördükdə insaniyyət bu işdən qazanar. Mən layihənin içində olar arzuram. Bu, Bərdə rayon üçün olan bir webinar idi. Yəqin ki, bundan sonra digər rayonlar üçün də nəzər tutulacaq. Və gələcəkdə bunu, bu pilot olaraq bunu digər bölgələrdə də bu adımlar edilir. Və dediyim kimi, sosial media vasitəsindən də bu bu işin təbliğatı, təşviqatı işləri alınsa, səmərəli bir nəticəyə nail ola bilərik. Uğurlar arzularam layihəm. Çox sağ olun. Teşekkürler. Təşəkkür edirik, çox sağ olun. Növbəti iştirakçı Gülnarə xanım Bagirova. Elədir mi? Buyurun. Mikrofonu açın zəhmət olmasa. Eşidilir. Bəli, bəli, buyurun. Hamını salamlayıram. Natiqlərimiz çox gözəl çıxışlar etdilər və hal-hazırda bütün bəşəriyyəti, bəşəriyyətdə təbil, həyacan təbili çalan bir mövzuya, bir problemə əl atıbdı Musa müəllim. Və bilirsiniz, hamı nədənsə, mən vaxtı çox almaq istəmirəm. Yəni, öncəki natiqlərimiz çox ətraflı, çox gözəl izah elədilər. Amma mən də bir öz sözümü, öz tövsiyəmi deyərdim. Yəni, biz ələ verib nələr edə bilərik. Bilirsiniz, hamı nədənsə öz evini fikirləşir ki, evim təmizdirsə, evimdə hər şey yaxşıdırsa, deməli, hər bir şey yaxşı olacaq. Amma bir şey düşünməliyik ki, dünya, planet bizim hamımızın evidir. Yəni, bu günlərin biz evimizdən kənara attıq sözü bilir, o mənə aid deyil söhbəti yoxdur. Təbii ki, o dolayısı, su ilə, hava ilə qayıdıb yerə də bizim öz üzərimizə gələcək. Fikirləşsək ki, biz polietilin deyəndə və yaxud plastik deyəndə yalnız o bir dəfə istifadə olunma stakanları, boşqabları və digər ona aid olan əşyaları düşünürük. Amma sizə deyim ki, çox təhlükəlidir, hətta diş fırçası, diş pastası olan qablar. Onlar da çox sərt maddədən, plastik maddədən hazırlanıblar. Və düzdür, bugün mövzuya aid deyil, amma batareyalar deyilər, radiasiyonlar sayılırlar, onlar da var. Bu, digər mövzularımız olar təbii ki. Bugün biz plastiklərə dəyirik. Biz görürük ki, hal-hazırda okeanlarda, dənizlərdə, ümumiyyətlə su hövzələrində canlılar nə vəziyyətə qalıblar? Həmin bu polietilin, həmin bu plastik tulantılara görə. Və biz bunu bilməliyik ki, bu günlərim o canlılar məhv olarsa, sabah o canlıların yerinə bizlər ola bilərik. Ola bilərik, yox, olacaq da, əgər belə davam etsəm. Biz olduqca gözəl maariflənmə iş aparmalıyıq. Biz qocaman təşkilat olaraq, Musa müəllim bizə düzgün təqdimat elədi, dedi, rayonlara, bölgələrə çox gedirik.
Mən sizə inandırım ki, mən çayların içində çox-çox üzr istəyirəm ifadəmə görə. Uşaq pampersləri görürəm. Axı bu olmaz. Bu nə dinimizdə, nə tərbiyəmizdə, nə bizə yaraşan bir hərəkətdir. Qətiyyən olmaz. Bunu biz aşlamalıyıq. Bunu evdə ağsaqqallar, ağbirçəklər deməlidir. Ola bilər, gəlin mi, uşaq mı, gəncdir, bilmir. Amma bunu böyüklər, böyük nəsiyyət deyib deməlidirlər. Və o çaydan da sonra özləri də su içirlər. Və o çaydan da istifadə edirlər. Və təbii ki, onu bizə də gəlir, biz də onu istifadə edirik. Və Allah eləməmiş, o pampersin içində təsəvvür edin ki, bir... Çox-çox üzr istəyirəm, yəni xəstəlik falan belə ola görün, o necə də masştabını, böyük masştabda yayılmağına onun yol açır. Ən çox istədiyim də nədir? Atalarımızın gözəl misalı var, sözü var, deyir, dama-dama göl olar. Biz bu günlərim əl-ələ verib, bu ictimai qınaq eləsək, marifləndirmə başlasaq, inanın ki, demirəm sabah, amma bir neçə zaman sonra biz çox şeylərə nail ola bilərik. Ona görə də gəlin bəşəriyyətimizi, öz evimizi, öz əllərimizlə özümüz xilas edək. Vallah o evlatlar yazıqdır. Çünki biz onlara nə miras qoyub gedirik, Allah göstərməsin. Mən foruma uğurlar arzu edirəm. Çox gözəl başlamışıq. İnşallah da gələcəyə davamı yaxşı olsun. Çox sağ olun, minnətdarım. Təşəkkür edirik. Çox maraqlı fikirlərinizə görə. Həqiqətən də. Təkcə sağlamlıq, yəni ən vacibi insan üçün sağlamlıq da mən sizin fikirlərinizə qoşuluram. Digər bir ən əhəmiyyətli məqam isə əslində millətlərin mədəniyyəti sayılırdır. Yəni, vətənini sevən, özünü əsl Azərbaycanla hesab edən insan təmizliyə, yaşadığı mühitin, ekologiyanın sağlamlığına, təmiz saxlanmasına Həm də ona görə riayət eləməlidir ki, həm öz sağlamlığını qorusun, həm də öz millətinin mədəni səviyyəsini qaldırmış olur. Çox sağ olun, təşəkkür edirik. Demək, növbəti iştirakçı Etibar Mehdiyevin mikrofonu açıqdır. Bu Etibar müəllim, buyurun, fikirlərinizi 5 dəqiqə. Vaxtınız var, 5 dəqiqə. Buyurun. Mən də salamlayıram bütün konfrans iştirakçılarını. Oradan da çox sağ olun, Musa müəllim. Bugünkü mövzu çox vacib bir məsələdir. Xanım qeyd elədi, bizdə məsələn belədir ki, hər kəs öz evindən içəri, darvazadan içəri təmizlik işlərinə çox güclü səviyyədə aparırlar. Amma ki, darvazadan çölə çıxdılar, görürsən, biri maşından turluyur, biri nə bilim, çölə zibil atır. Bu yəni, ümumi bizim bəlamızdır. Bu neçə illərdir bu müharifələnmə işləri getməsinə baxmayaraq. Hələ də bugün davam eləməkdədir. Məsələn, mən qeyd eləmək istəyirəm ki, bizim Mənbərdə rayonu Qəhrəmanı kəndində yaşayıram. Buradan indi icra başçısının tapşırığı ilə və icra nümayəndəsinin tapşırığı ilə adam ayırıblar. Yolda plastik qabları yığışdırırlar mərkəzi Yevlax Bərdə magistral yoluna qədər. Bu yaxşı haldır. Amma tək bu yol qırağında deyil ki, bu, sualım ki, biri evində götürür, darvazadan çölə turluyur, biri nə bilim belə turluyur. Yəni, bunların hamısının yığılması ilə bağlı marifələnmə işləri aparılmalıdır. Ailəmizdə doğrudan da bu işləri aşılamaq lazımdır ki, bunlar insanın sağlamlığına nə qədər ziyandır. Mən bugünkü bu konferans iştirakçılarının hamısını salamlayıram, doğrudan da çox vacib məsələdir. Hamınıza öz təşəkkürümü bildirirəm və bu işlərə əməl eləmək lazımdır. Yəni, bu iclaslardan, belə toplantılardan Ən vacibi onlara əməl eləmək lazımdır. Ayrı-ayrılıqda hərəmiz öz ətrafımızda bu marifləndirmə işlərini aparmalıyıq. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun, minnətdaram, təşəkkür edirik. Demək, bizim növbəti iştirakçılar, Musa müəllim, buyurun, söz növbəti. Müəllim, deməli, gənclər, Bərdə rayon gənclər idman idarəsi də bizim bu tədbirə qoşulubdur. Onlara mən təşəkkürümü bildirirəm. Biz də Fida xanım, Nəsirli, Gənclər İdman İdarəsini təmsil edir. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən də bütün konferans çəkicilərini salamlayıram və konferansın işinə uğurlar arz edirəm. Əslində, demək istəyirəm ki, bu mövzu bizim üçün çox həssas bir mövzudur. Çünki daim gənclərlə ekoaksiyalar keçirir, tədbirlər keçirir və bizim üçün də daim nəzərimizdədir, diqqət mərkəzindədir. Bir, qısa bir məsələni qeyd etmək istəyirəm. Mən düşünürəm ki, gənclər əvvəlki dövrlərə nisbətən daha da həssas yanaşır artıq bu məsələyə.
Çünki əvvəl gənclərin də zibil tullantılarını, plastik qablarımızı çölə atdığını, yola atdığını, dənizə atdığını müşahidə edirdik. Məncə yaşlı aslan layihələri və digər bir çox layihələr nəticəsində biz müşahidə edirik ki, artıq daha da həssas yanaşırlar bu mövzuya. Çünki biz gənclərə də aşılamağa çalışırıq ki, əslində təbiətə vurduğumuz zərər bu mənə kimi özümüzə qayıdır. Gənclər bunu başa düşsə, daha da həssas yanaşırlar. İstər dənizə atılan, istər yol kənarına atılan heç bir fərqi yoxdur. Mən inanıram ki, xanım da qeyd etdi, dama-dama görürlər. Mən inanıram, hamımız birləşib nələrsə edə bilərik. Təbii ki, plastik qabları tam imtina etmək, etməmək, bunu bir çox ölkələr də artıq özləri də bir müzakirə edirlər. Tam imtina etmək olarmı, alınarmı bu? Amma məncə mümkünsüz deyil. Heç olmasa gündəlik həyatımızda biz bunu azaltsaq, biz xeyli xeyir vura bilərik. Yəni, ölkəmizin təbiətinə, ekologiyasına xeyir vura bilərik. Uğurlar arz edirəm. Eləni, çox sağ olun dəyərli fikirlərinizə görə. Demək, güman eləyirəm ki, biz mövzuya kifayət qədər ətraflı fikir bildirdik və bəlkə kiminsə iştirakçılardan əlavə sözü varsa, Musa müəllim buyurun, əlavə olaraq mövzuya dair əlavə hansı bir təklifiniz varsa, buyurun. Musa müəllim, yəqin ki, bu geçim sözü, yəqin ki, geçimləşdirmək Əslində, çox danışma olar, sadəcə... Danışma istəyən, bilmiyorum, bəlkə də olacaqdır. Yəni, sizə təşəkkür edirəm, Hosrov müəllimə təşəkkür edirəm. Bugünkü konferans, bu webinar həqiqətən də çox intellektual, çox səviyyəli bir söhbət alındı. Yəni, hər birin bizim bundan 3-4-cü ildir partici olaraq layihələr icra edirik. Yəni, İsrafil müəllimdir, Xosrov müəllimdir, Qasim müəllimdir. Biz bir komanda kimi doğru işlər, yəni bu illər ərzində eləyə bilmişik, həyətə keçirmişik. Təşəkkür edirəm sizə. Qasim müəllimə təşəkkür edirəm. Yəni, hamınıza təşəkkür edirəm. Mənim şəxsi qənaətim belə oldu ki, Qasim müəllimin moderatorluğu ilə, aparıcılığı ilə çox gözəl bir söhbət alındı. Yəni, hər tərəfli bu problem müzakirə eləmək imkanı, hər kəs əhəmiyyətli fikirləri söyləyə bildi, əhəmiyyətli fikirlər ortaya qoyuldu. Bəlkə belə deyəmiz, təşəkkür edirəm, yəni bu günlərdə təşəkkür edir. Bu fəaliyyət götürəndə bələdiyyələrin fəaliyyətinin bir hissəsidir, təşkil hissəsidir, yəni qapaq dostlarına azıqlandı bələdiyyələrin üzərində vəziyyət onlar çəkirlər. Geçə bilirəm ki, indən belə də biz bələdiyyələrlə bu tüpü belə bir nazarda insanın görüşləyik. Hər şəxsə təşəkkür edirəm. Çox sağ olun. Bir məsələyə də diqqəti yönətmək istəyərdim. Yadınızdadırsa bizim bununla bağlı bir neçə verilişlərimiz olubdu. Xosrov müəllimlə birgə, sizlə birgə. Orada bir təklif olundu. Bayaqları Səfər Əmrəmsə Etmər müəllim dedi ki, bəs yol kənarlarından plastik butulkalar yığılır. Amma o verilişlərin birində mən maraqlı bir təklif eşitdim ki, daha yaxşı olar ki, bura investisiya qoyulsun ya dövlət tərəfindən və yaxud da özəl müəssisələr tərəfindən bu biznesə çevrilsin. Həmin o plastik tullantılar və yaxud da digər tullantıların yığılması üçün maraq yaransın. Bilirsiniz də, dəmir tullantılarını əhalinin az təminatlı təbəqəsi yığıb pul qazanır ondan. Bu, maraqlı bir təklifdir. Əslində, bizim bu webinarda müzakirəsi daha vacib olan bir məsələdir. Mən istəyərdim, bir az da olsa, bir 5 dəqiqə, 10 dəqiqə ona vaxt ayıraq. Xosrov müəllimin o sahədə maraqlı fikri olar. Buyurun, Xosrov müəllim. Bax, yaxşı olmaz mı? Biznes strukturuna çevirib. Bax, o dəmir tullantıları kimi plastik tullantılar da yığılıb hansısa bir yerə təhvil verilə bilər və bundan qazanç götürə bilər əhali. Bu, demək, həmin problemin həllində daha yaxşı vasitədir.
Nəinki tutaq ki, dövlət orqanlarını yolun qırağına, ayrı-ayrı məktəbləri, nə bilim, xəstəxanaları yolun qırağına düzüb zibil tutulub. Bunu nə qədər eləmək olar? Bu həm də çox böyük bir çətinlik yaradır. Buyurun. Doğrudan da çox bir maraqlı təklifdir. Bu sahibkarların bu sahəyə marağını artırmaq üçün müəyyən həvəsləndirici aksiyalar olmalıdır. Müəyyən bunlara şərait yaradılmalıdır ki, bunlara tək necə dəyərlər, bu dövlət məşğul olmalıdır. Bu sahibkarların marağı olmalıdır ki, onu alsınlar və onu təzdən təkrar emal eləsin. Bilirsiniz ki, dünyada belə bir praktika vardır ki, bu xam mal daha olur adətən. Amma biz onu nə kimi alırıq? Bir tulantı kimi alır, bir zibil kimi alır. Təbii ki, onun qiymət da çox ucuzdur. Və ondan sonra sahibkarlar ondan nəsə bir emal eləyib, nəsə bir istedir. Bunun üçün sahibkarları həvəsləndirmək lazımdır. Bəyək, bu Asəf müəllim də belə bir məsələyə toxundu ki, bu, demək, administrativ metodla yanaşı həm də bir həvəsləndirici olmalıdır. Həvəsləndirmək necə eləmək olar? Məsəl üçün, həmən sahil olan sahibkarların vergindən azad olması, onlara müəyyən güzəşlərin olması, bunlara, mən bunu Almanya təcrübəsində gördüm ki, onlar bir tərəfdən administrativ metodundan cərmələr eləyirlər, digər tərəfdən istimulaşdırıcı fərqdir ki, o həmən sahəyə müəyyən güzəşlər eləyirlər. Onları bilən 3-20, 5-20 vergindən azad eləyirlər, onlara müəyyən o yer toplanması üçün arazilər ayırırlar, şeysiz olaraq, heç bir təmənasız olaraq. Şərait yaradanda istər-istəməz bu sahibkarların da marağı artır o sahəyə. Və nəticə etibarilə ətraf mühit neynir, təmizlənir. Mən onu da xatırladım ki, ətraf mühitin sağlam olması insan sağlamlığına çox ciddi təsir göstərir. Elə mən çıxışımla bitirmək istəyirəm. İstəyirdim hamının fikirləri maraqlı olur. Çünki müxtəlif fikirlər olan diskussiya olanda deyir o diskussiya rajdaçı istini belə bir şey var. Və mən istərdim ki, müxtəlif fikirlər olanda çox maraqlı olur. Və mən çıxışımla yekunlaşdırmaq istəyirəm ki, əgər bir gün biz təbiətimizi qorumuruqsa, deməli biz gələcək nəslə qəsd etmiş olur. Və sağlam gələcək də olmayanda təbii ki, necə deyərlər, sağlam düşüncə də olmayacaq. Ona görə də hamımız gərək təkcə bunu bir nəfərin, iki nəfərin, beş nəfərin olur ki, hamımız əl-ələ verək, oradan da bu təbiətimizi qorusun. Ekoloji problem, qrafan problemdir və ona görə də biz hamımız belə verilişləri, belə video konferanslar, marifləndirişlər hamısını daha çox eləməli ki, insanların təfəkkürünün şuuruna ekoloji problemlər özgürlüyün açsın. Bir də hamınıza təşəkkür edirəm, belə maraqlı video konferansdır. Əlbəttə, bu ilk dəfədə belə keçirilə, amma düşünürəm, gələcəkdə biz daha da maraqlı edəcək, daha çox təkmil olacaq. Təşəkkür edirəm hamınızın video konferans iştirakçılarına, minnətdarım. Xosrov müəllim, təşəkkür edirəm maraqlı fikirlərinizə görə. Əziz iştirakçılar, sizlərə təşəkkür edirik ki, dəyərli vaxtınızı ayırdınız, bu webinarın daha səmərəli keçməsinə töhfə verdiniz. Bəlkə kiminsə sözü ya deyilməyən hər hansı bir deyiləcək sözü varsa, məmnuniyyətlə buyura bilər və mən yenidən Musa müəllimə müraciət edirəm. Əgər kimsə əlavə təklifi və ya da sözü varsa, görüşün bizim hələlik bir 5-6 dəqiqə və 10 dəqiqə. Mən Ağam yoxdur, Rəsul müəllim. Yenə minnətdarım bilirəm, bu iştirakçılara qiymətli vaxtlarını dəvət edirik, göstərdiyim üçün təşəkkür edirəm, o qədər iştirakçılara. Sağ olun, təşəkkür edirik, minnətdarım. Sağ olun, sağ olun. Sağ olun.